tamaşaçılarımız, bildiyiniz kimi verilişimizin mahiyyəti inşaat aləmində baş verən ən son yeniliklərlə sizləri tanış etməkdir. Ötən həftə ölkəmizin sənaye tarixində əlamətdar hadisə yaşandı. Belə ki, Mətanət A şirkətinin yeni Ağdağ gips zavodunun açılışı oldu. Yeni Ağdağ zavodu dünyanın ən müasir zavodlarından biridir. Zavod Almaniya, İsveçrə, Amerika Birləşmiş Ştatları, Türkiyəyə məxsus avadanlıqlarla təchiz olunmuş, istehsal tam avtomatlaşdırılmışdır. Bu zavodda istehsal olunacaq ekoloji sağlam məhsullar bizə sağlam məkanlar bəxş edəcəkdir. Yeni Ağdağ zavodunda istehsal olunan məhsullardan biri də Ağdağ suvağıdır. Artıq müasir inşaat proyektlərində daxili məkanların təbii gips əsaslı suvaqla birbaşa suvanması geniş yayılmışdır. Daxili məkanlar Ağdağ suvağı ilə suvandıqda qara suvağa, yəni qum sement qarışığına, astar şpaklyovkaya ehtiyac qalmır. Vaxta və xərclərə qənaət etmiş olursunuz. Otaqlar nəfəs alır. Bunun nəticəsi kimi insan səhhətinə təhlükə yaradan nəm və rütubət kimi hallar baş vermir. Hər bir şəxs ev alarkən, təmir edərkən bu kimi hallara mütləq ciddi fikir verməlidir. Yeni Ağdağ zavodunda müasir texnologiyalarla istehsal olunan Ağdağ suvağı üçü birində deməkdir. Sement, qum, astar, şpaklyovka kimi işlərinizi yalnız bir Ağdağ suvağı ilə əvəzləməklə vaxtınıza və xərclərinizə qənaət edərək ekoloji sağlam mühit əldə edə biləcəksiniz. Əziz tamaşaçılarımız, artıq Ağdağ məhsulları yeni Ağdağ zavodunda istehsal olunur. Bu da yüksək keyfiyyət və daha etibarlı məhsul deməkdir. Tam avtomatlaşdırılmış yeni Ağdağ zavodunda istehsal olunacaq milli brendimiz olan Ağdağ məhsulları ilə vaxtınıza və xərclərinizə qənaət etməklə yüksək keyfiyyətli təmir və ekoloji sağlam mühit əldə edəcəksiniz. Ailənizin sağlamlığını təmir zamanı düşünün. Evinizi Ağdağla suvayın.